نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا ومن يهدِ الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله قولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. أما بعد، فإن أصدق الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. Əzizəm, əssəlam, müsəlmanlar, ən birinci özümü, sonra sizləri təqvalı olmağa və Allahdan qorxmağa çağırıram. Həqiqətən də təqva, yəni Allahdan qorxmaq, bütün dünya və ahirət xeyirlərini açarıdır. Məhz bu təqva səbəbilə qul özünü islah edir. Allahın və onun Rasulü Muhammed sallallahu aleyhi ve sellemin hər hansı əmri gəldikdə ona dərhal baş əyir və itayət edir. Və eləcə də Allah və Rasulundan hər hansı bir əmr gəldikdə yenə o təqvası səbəbilə o əmr və qadağalardan çəkinir və beləcə neynəyir, öz dini və dünyası qorunmuş olur. Və ona görə Rasul sallallahu aleyhi ve sellem və bu yolu davam edən onun sünnəsinin əhli daima özünə və qardaşlarına təqvanı nəfiyyət etməkdədirlər və uzaqlasan istəyirdi bizləri təqvalı qullardan etsin. Qardaşlar, bizim dinimiz İslam dini Allah dərgahında yeganə qəbul olan dindir. Həmçinin İslam dini ən fəzilətli dindir və ən kamil dindir və eləcə də ən asan dindir. Və Uca Allah bu dini başqa dinlərə nisbətən asanlaşdırmışdır. Nedir ki, Uca Allah buyurur ki, يُرِيدُ اللّٰهُ بِكُمُ الْيُسْرَ وَلَا يُرِيدُ بِكُمُ الْعُسْرَ. Deyir ki, həqiqətən də Allah sizin için çətinlik deyildir, asanlıq istəyir. Və bəzi şeylər əvvəlki şəriətlərdə, bizdən əvvəlki şəriətlərdə, görsən bizim şəriətimiz də onu iqrar edib, İslam dinində saxlamışdır. Lakin buna baxmayaraq, görürsən ki, bizim din onu asanlaşdırmışdır. Yəni, onun bəzi keyfiyyət formaları dəyişmişdir. Amma baxmayaraq, ibadət elə, həmin ibadət olaraq da qalmışdır. Bunlardan ən əzəmətlilərindən biri odur ki, Allahın quluna tövbəni minnət etməsi. Yəni, Uca Allah öz qullarına tövbə fürsəti verməsi. Baxmayaraq, bu bizdən əvvəlki ümmətlərə də verilmişdir. Ancaq onların tövbəsi biraz çətin idi. Biraz yox, bizim etdiyimiz tövbəyə baxanda daha çox çətin idi. Dedi ki, Uca Allah Quran-ı Kərimdə, Bəqara surəsində onların tövbəsini vəsf edərək buyurur ki, və onlara tövbə olaraq deyir ki, biri-birinizi öldürün. Beləcə, biri-birinizi öldürün, bu sizin için daha xeyirlidir. Ancaq bizim dinimizdə tövbə necədir? Bizim dinimizdə tövbə çox asandır. Bəzi şərtlər qoymuşdur ona şəriətimiz. Həmin o ibadətə bəzi şərtlər qoymuşdur ki, Allah dərgahında qəbul olsun. Bu tövbənin şərtlərindən birincisi odur ki, qul etdiyi əmələ tövbə, əmələ peşman olması. Etdiyi əmələ peşman olması. Və həmsinin növbəti şərtlərinə odur ki, o əməli tərk etməsi. Artıq o əməli tərk edib ondan uzaqlaşması. Və həmsinin sonra odur ki, bir daha o əmələ qayıtmaması. Və əgər bu günah qul ilə Allah arasında olan günahdırsa, yəni bunun etdiyi bu tövbə özü ilə Rəbbi arasında olan bir günaha görədirsə,
Yox, əgər bu digər bir qulun haqqına girmişsə, artıq burada tövbəyə növbəti bir şərt də qoşulur. O da odur ki, qul həmin şəxsə ya haqqını ödəsin və yaxud da ondan halallıq alsın ki, Allah dərgahında da onun tövbəsi qəbul olsun. Və həmçinin qardaşlar, şəriətdə bilirsiniz ki, şəriətimizdə hökmlər vardır. Vacib kimi, haram kimi, müstəhəb kimi və s. Və bu ibadətin də özünün hökmü vardır. Nedir ki, alimlər bəyan etmişlər. Və alimlər hamısı deyirlər ki, tövbə etmək qulun üzərinə vacibdir. Əgər bir kəs günah etdikdən sonra artıq tövbə etmək onun üzərinə vacibdir. İnsan əgər o günaha görə tövbə etmirsə, artıq növbəti bir günaha girmiş olur. Əgər o bu etdiyi əmələ görə tövbə etmirsə, Rəbbinə tərəf dönmürsə, artıq bu günah üzərinə növbəti bir günahdır. O ki, qaldı ki, bunun vacib olmasına Quran-ı Kərimdə Uca Allahın mübarək kəlamlarından dəlillər. Bu barədə Allah belə buyurur: وَتُوبُوا إِلَى اللَّهِ جَمِيعًا اَيُّهَا الْمُؤْمِنُونَ لَعَلَّكُمْ تُفْلِحُونَ Uca Allah buyurur ki, ey iman gətirənlər, Allaha hamılıqla tövbə edin ki, beləcə nizat tapanlardan olasınız. Beləcə nizat tapasınız, hamılıqla Allaha tövbə edin ki, ey müminlər, beləcə nizat tapasınız. Və burada da qardaşlar, tövbə edin əmr formasında gəlmişdir. Əgər hər hansı bir şey əmr siyazında gəlirsə və onu ondan çıxardan növbəti bir dəlil yoxdursa, o vacib hökmün daşıyır. Nedir ki, usul alimləri bunu demişlər. Həmçinin qardaşlar, növbəti ayədə Uca Allah belə buyurur: İstəğfiru Rabbəkum, thumma tubu ileyhi. Uca Allah buyurur ki, Rəbbinizdən bağışlanma diləyin və ona tərəf tövbə edin. Və ona tövbə edin. Tövbə deyən o deməkdir ki, insan öz Rəbbinə tərəf dönməsi və necə əvvəldə dediyimiz kimi işlətdiyi günahlardan və xatalardan üz çevirməsi. Həmçinin başqa bir ayədə Uca Allah belə buyurur: Ya eyyuhəlləzina əmənu, tubu iləllahi tövbətən nasuhə. Uca Allah buyurur ki, ey iman gətirənlər, Allaha nasuh bir tövbə edin. Alimlər deyirlər ki, Allaha nasuh tövbə o deməkdir ki, bu günahları tərk etsin. O günahına görə peşman olsun. Bir daha o günaha qayıtmasın. Və o itayət və ibadət üzrə sabit olaraq, əzimkar olaraq qalsın. Və nəinki tövbə günahına qayıtmaq, əksinə deyir, nafilə ibadətləri, əməlləri, zikirləri artırsın və beləcə onun tövbəsi necə Allahın əmr etdiyi nasuh tövbələrdən olsun deyə. Həmçinin qardaşlar, bütün ibadətlər olduğu kimi Rasul sallallahu aleyhi və səlləm bu gözəl ibadətdə də bizim üçün örnəkdir. Ona görə baxmalıyıq ki, Rasul sallallahu aleyhi və səlləm necə başqa əməllər bunu həyatında necə tətbiq edərdi. Necə ki, bu barədə Əbu Hüreyrə radiyallahu anhu rəvayət etdiyi hədisdə Rasulullah sallallahu aleyhi və səlləm belə buyurur: Vallahi inni ləəstəğfirullahə və ətubu iləyhi fil yəvmi əksərə min 70 mərə. Buyurur ki, Əbu Hüreyrə radiyallahu anhu rəvayət etdiyi hədisdə Allaha and olsun ki, həqiqətən də mən bir gündə 70 dəfədən artıq Allaha tövbə edirəm. Həqiqətən də mən bir gün ərzində 70 dəfədən artıq Allahdan bağışlanma diləyib ona tövbə edirəm. Hədisi İmam Buxari rivayət etmişdir. Həmçinin başqa bir hədisdə, hansı ki hədisi Yəsar Əl-Müzəniyyü radiyallahu anhu rəvayət edərək buyurur ki, Rasul sallallahu aleyhi ve sellem belə buyurdu: Ya eyyühen nas, tubu ilallahi ve staghfiruhu fe inni atubu fil yevmi 100 marra. Rasul sallallahu aleyhi ve sellem buyurur ki, ey insanlar, Allah'a tövbe edin ve ondan bağışlanma dileyin. Hakikaten de ben bir günde 100 defa tövbe edirem. Hakikaten de ben bir günde 100 defa tövbe edirem. Bu hədisi də qardaşlar, İmam Müslim rivayət etmişdir. Qardaşlar, bu əməli sahibi kimdir? Muhammed sallallahu aleyhi ve sellem. Hansı ki keçmiş və gələcək günahları bağışlanmış, bəşəriyyətə rəhmət olaraq göndərilmiş bir insan.
Əgər bu, həmin bu ibadəti öz həyatında belə israrlı olaraq təsdiq edirsə və onu çoxaldırsa, ondan sonra gələn insanlar daha ehtiyaclıdırlar ki, bu əmələ sarılsınlar və bunu öz günlərində çoxaltsınlar. Növbəti bir hədisdə Ənəs bin Məlik radiyallahu anhu rəvayət edərək buyurur ki, Allahu əfrahu bi təvbəti abdihi min əhədikum səqətə alə bəirihi və qəd ədəllahu fi ardı fələ. Rasul sallallahu aleyhi və sələm buyurur ki, Buxar və Müslim-i rəvayət etdiyi hədisdə həqiqətən də Allah sizlərdən birinin tövbə etdiyi zaman sizlərdən birinin tövbəsinə olan sevinci sizlərdən birinin uçsuz bucaqsız bir səhrada dəvəsini itirdikdən sonra onu tapdığına olan sevincdən daha çoxdur. Həqiqətən də Allah qulların birinin tövbə etməsinə sizlərdən birinin öz uçsuz bucaqsız səhrada dəvəsini itirdikdən sonra onu tapdığına olan sevincindən daha çoxdur. Bu hədis İmam Müslimin siyahında isə biraz daha uzun və genişdir. Və Rasul sallallahu aleyhi və sələm buyurur ki, öz sahabələrinə danışaraq, ki, bir nəfər səhrada ikən öz dəvəsini itirir, hansı ki, bütün azıqəsi də o dəvənin üzərində idi. Hansı ki, uçsuz bucaqsız səhra və deyir ki, o bundan tam ümidin üzür. Dəvəsini tapmaqdan tam ümidin üzür və çəkilir bir ağacın kölgəsinə və orada onu yuxu tutur və yatır və üstündən bir müddət keçdikdən sonra ayılır və görür ki, artıq dəvəsi də və onun üzərində olan əzıqəsi də gəlib onun yanında dayanmışdır. Və bu qul o qədər sevinir ki, sevincindən deyir ki, ey Rəbbim, mən sənin Rəbbinəm, mən sənin Rəbbinəm, sənsə mənim qulumsan. Deməkdən ki, mən sənin Rəbbim, mən sənin qulum, o qədər sevinir ki, hətta mənası böyük bir küfr olan sözü işlədiyi baxmayaraq xata olaraq və Rasul sallallahu aleyhi və sələm deyir ki, qulun, Allahın öz qulunun tövbəsinə olan sevinci məhz həmin bu kəsir, dəvəsini itirib və ümidini kəsir və sonra onu tapdıqdan sonra olan sevincindən daha sevinir. Və bəli qardaşlar, bu o Allahdır ki, bütün məxluqatı yaratmışdır. Və bu o Allahdır ki, və onun kimi məxluqatı heç bir kəs tanıya bilməz. Heç bir kəs onu tanıya bilməz və ona görə onun üçün tövbə qapıları açmışdır. Və deyək ki, onun üçün tövbə qapıları açmışdır. Onu günahdan təmizləyir bu tövbə ilə, hələ üstəlik ona savab da yazır. Ona əcir yazır və bunu da o göstərir ki, uca Allahın bu tövbəyə sevinməsi və nəinki sevinmək, necə ki hədisdə keçdiyi kimi, uca Allah necə də sevinir. Həmçinin qardaşlar, Əbu Musa Əl-Əşəri radiyallahu anhu rəvayət etdiyi hədisdə isə Rasul sallallahu aleyhi və səlləm Allahın bu barədə olan rəhmətinin genişliyi daha açıq bəyan edərək belə buyurur. İnna Allah yabsutu yadahu bil-leyli liyatuba musii'un nahar. Həqiqətən də Allah gecə gündüz günah işləyən qulları üçün tövbə əlini açır. Həqiqətən də Allah gecə gündüz günah işlədən qulu üçün tövbə əlini açır. Və sonra Rasul sallallahu aleyhi və sələm sözlərinə davam edərək belə buyurur. Və yabsutu yadahu bin nəhari liyətubə musibul leyl həttə tatlu'u şəmsu min məqribihə. Və sonra buyurur ki, Rasul sallallahu aleyhi və sələm və eləcə də gündüzü, gecələri günah edən qulu üçün əlin atır. Və deyir ki, bu davam edir ta ki gün batdığı yerdən çıxana qədər. Və bu beləcə davam edir ta ki gün batdığı yerdən çıxana qədər. Bəli qardaşlar, həqiqətən də bu naqisdir. Bu günah əhlidir və bundan da qaçınmaq mümkünsüzdür. Ona görə də Allah bilir ki, onun qulları gecə və gündüz günah işlətməkdədirlər. Baxmayaraq, bəziləri salihlər, mühsinlər bunu az düşürlər, amma digərləri isə daha çox. Məhz bundan dolayı uca Allah
gecə və gündür öz əlin qulunun tövbəsini qəbul etmək üçün daima açıq saxlayıb ki, eləcə də qulu ona tövbə edib, ona tərəf döndükdə o öz qulunun tövbəsini qəbul etsin, hədisi İmam Müslim rivayət etmişdir. Növbəti bir hədisdə hansı ki, Əbu Hüreyrə radiyallahu anhu rivayət edir ki, Mən təbə qablə ən təqlu şəmsu min məğribihə təbə Allahu aleyhi. Və deyir ki, kim ki gün batdığı yerdən çıxmazdan öncə tövbə edərsə, artıq deyir Allah onun tövbəsi qəbul edər. Artıq Allah onun tövbəsini qəbul edər. Burada hədisdə getdi və təbə Allahu aleyhi. Yəni Allah da ona tövbə edər. Və bəli qardaşlar, Allah tövbə edir. Allah tövbədir. Nəyə ki tövbə edir və tövbəni çox edəndir. Lakin Allahın tövbəsi nədir? Allahın tövbəsi odur ki, qulun tövbəyə müvəffəq etməsi. Allahın tövbəsi odur ki, qulun tövbəyə müvəffəq etməsi. Həmçinin Allahın tövbəsi odur ki, qulu ona tərəf peşman olub üz tutduğu zaman qulunun tövbəsi qəbul etməsi. Və özü Allah özü özün tövbə adlandırması o deməkdir ki, bu da hansı ki, siğatül mübarəqə deyilir, yəni tövbəni daha çox qəbul edən, tövbələrə daha çox müvəffəq edən və s. Həmçinin qardaşlar, başqa bir hədis, hansı ki, İbn-i Umar radiyallahu anhümə rəvayət edərək buyurur ki, Rasul sallallahu aleyhi və səlləm belə buyurur, İnnallaha yəqbəlu tövbətəl abdi yəqbəlu tövbətəl abdi mələm yubarqir. Buyurur ki, Allah öz tövbəsinin qulunu qəbul etməkdədir, ta ki, zan boğazına yığışana qədər. Yəni, o qulun ruhu gəlib boğazına dilənənə qədər. Yəni, zan verən halına qədər. Hədsi İmam Tirmizi rəvayət etmişdir və İbn-i İbbən bu hədsi səhvləşdirmişdir. Bəli, qardaşlar, Allah quluna o qədər tövbə verir, tövbə üçün fürsət verir ki, ta ki, o qulun ölüm qırıltısı gəlib onun boğazında dayanana qədər. Bu da Allahın uca rəhmətini göstərir. Və artıq bu hədislər sayəsində sonda oxuduğumuz hədislər səbəbiylə gördünüz ki, tövbənin də öz vaxtı vardır. Müəyyən bir vaxt qoymuşdur şəriətimiz tövbənin qəbul olmasına. O da nədir? Günəşin batdığı yerdən çıxması, necə bildiyiniz kimi artıq qiyamətin ən son əlamətlərindəndir ki, günəş məğribdən çıxacaqdır. Günəş məğribdən çıxacaqdır. Və bu zaman artıq hər bir kəs iman gətirəcək. Hər bir kəs tövbə etmək istəyəcək. Lakin uca Allah isə artıq o zaman tövbələri qəbul etməyəcək. Və eləcə də qul bu dünyada günahlar işlədir və özü-özü nəfsin avladır. Özü-özün arxayınlaşdırır ki, bir gün tövbə edərəm. Ancaq o yazıq qul unudur ki, bilmir ki, ona ölüm pırıltısı nə vaxt gələcəkdir. Çünki heç kəs ölümün ona nə zaman gələcəyini, nə zaman yetişəcəyini bilmir. Və ölüm də bilirsiniz, nə bir an geciktirir, nə bir an qabağa çəkilir. Və ona görə qul daima etdiyi günahdan dolayı tövbə eləməlidir. Və əgər o qul ki, ümumiyyətlə ibadətdən, itaətdən uzaqdır, ümumiyyətlə günahlar içində baxır gedir və o daha çox ehtiyatlı olsun, daha çox özün ayırsın, öz Rəbbinə tərəf üz tutsun, peşman olsun, İslam nimətini dərk etsin, bunun fəzilətini anlasın və özün bu nimətlə nimətlənməsi üçün Allaha tərəf döndərsin. Allaha tərəf üz tutsun, onun dininə tərəf yönəlsin və bilsin ki, məhz-nizad yalnız və yalnız uca Allahın dinindədir, başqa heç bir şeydə deyil. Baxmayaraq o kəslər müəyyən dünya malına, vəzifələrə və s. şeylərə nail olsalar da və həqiqətən də həqiqi xoşbəxtlik Allaha tərəf tövbə etmək, ona tərəf dönməkdədir və uca Allahdan istəyir ki, bizləri və bütün xalqımızı tövbə neyməti ilə neymətləndirsin. Bizləri tövbəkar qullarından etsin. Allahdan istəyir ki, daima bizləri tövbəyə müvaffəq etsin və bizim tövbələrimizi qəbul etsin. Aqulu mə təsməun, əstəqdurullahi li və ləkum. Bismillah və salatu və səlamu alə Rasulillah. Bəli, qardaşlar, tövbə barədə Qur'an-ı Kerimdə bir çox ayələr vardır. Və uza Allah uzun-uzadı danışır tövbədən. Və eləcə də Rasul sallallahu aleyhi və səlləm özünün mübarək sünnəsində o şərafətli hədislərdə görsən ki, nə qədər rast gəlmək olur tövbə məsələlərinə.
Baxmayaraq bir xifbədə onların hansını bir yerə cəm etmək mümkün deyil. Ona görə onların bəziləri sizi nəzərinizə çatdırıram, necə ki birinci xifbədə oxuduq. Növbəti bir hədis Əbu Səid Əl-Xudrinin rivayət etdiyi hədisdir ki, buyurur ki, Rasul sallallahu aleyhi və səlləm əvvəlki ümmətlərdən bir kəsin halı barədə xəbər verir. Əvvəlki ümmətlərdən bir kəsin halı barədə xəbər verir. O kəs ki, 99 insan öldürür. O kəs ki, 99 nəfs öldürür. Zana qıyır və artıq onun qəlbinə hidayət nuru enir. İstəyir ki, tövbə etsin. İstəyir tövbə etsin, peşman olsun. Və ümumiyyətlə, qardaşlar, bir insanın çox günah etməsi bizləri aldatmamalıdır ki, o insan heç vaxt tövbə edə bilməz. O insan hidayətə nail ola bilməz. Bu sadəcə bizim zənnlərimiz və fərziyyələrimizdən başqa bir şey deyildir. Baxın, qardaşlar, insanın qanına qıymaq çox böyük bir günahdır. Və bu 1, 2, 3, 15 deyil, 99 kəsi öldürür və artıq qəlbinə hidayət nuru inir. Və Rasul sallallahu aleyhi və sələm buyurur ki, artıq istəyir ki, tövbə etsin. Və soruşur ki, yeryüzündə ən bilikli insan hansıdırsa, məni ona tərəf yönəldir. Və onu bir rahibə tərəf yönəldirlər. Bir rahibə tərəf yönəldirlər, abidə tərəf, yəni çoxlu ibadət edən bir kəs və gedir onun yanına. Deyir ki, mənim halım belədir. 99 insan öldürmüşəm və artıq tövbə etmək istəyirəm. Mənim halım necədir? Deyir ki, Allah heç vaxt bu günah sahibini bağışlamaz. Və həmin kəs qəzəblənir, onu da öldürür və artıq sayı yüzə çatdırır. Ancaq buna baxmayaraq, yenə də onun qəlbinə peşmançılıq gəlir. Yenə də tövbə etmək istəyi onun qəlbinə dolur. Və Rasul sallallahu aleyhi və sələm buyurur ki, yenə soruşur ki, məni yeryüzündə ən elmli insana tərəf yönəldir. Və deyir ki, onu bir alimə tərəf yönəldirlər və gəlir alimin yanına. Deyir ki, mən 100 kəs öldürmüşəm, 100 nəfs öldürmüşəm. Mən tövbə edə bilərəmmi? Alim deyir ki, məyər tövbə ilə, məyər Allah ilə bu arasına nəsə bilə bilərmi? Bunun tövbəsi arasında nəsə ola bilərmi? Və baxın, qardaşlar, hədisdə necə əzəmətli bir fayda var, hədisi davam etməzdən öncə onu nəzərinizə çatdırmaq istəyirəm. Baxın, abid ilə alim arasında olan fərqə. Ona görə, qardaşlar, heç kimin ibadətinə aldanmaq lazım deyil. Heç kimin ibadəti ilə, itaati ilə, o zil aparması ilə elə zənn etmək lazım deyil ki, bu kəs elm əhlidir. Əsla, ibadət öz yerində, ibadət öz yerində, ancaq elm isə başqa bir şeydir. Və baxmayaraq bunlar ikisi də mütləqdir ki, bir qulda və o qulda alimdirsə və yaxud elm əhlidirsə, sözsüz ki, bu şey ikisi də o insanda özünə yer almalıdır. Həm elmi və onun, həm də onunla olan əməli. Ancaq yox, əgər bir kəsdə ibadət varsa, əməl varsa, ancaq elmi adı sıradan olan bir insanlar kimidirsə, onun ibadətini aldanmaq lazım deyildir. Amma onu görəndəndə ki, alimin yanına, baxın, alimlə abidin cavabının arasında nə qədər böyük fərq var. Abidin cavabı səbəbi ilə götürdü səzdən, onun özünü də öldürdü. Alimin cavabı səbəbi ilə isə neynədir, indi hədisin davamında eşidəcəksiniz. Buyurur ki, Rasul sallallahu aleyhi və səlləm, bu cavabdan sonra alim öz sözlərinə belə davam etdi. Dedi ki, tövbə et. Və bir kənd var ki, onun əhli salih insanlardır. Allaha ibadət edirlər. Və sən bu kəndi, öz vilayətini, yəni sizində o günahlar işlətdiyin o zamanı tərk et və üst tut həmin kəndə və onlarla bir yerdə Allaha ibadət et. Və onlarla bir yerdə Allaha ibadət et. Və həmin kəs də bu cavabdan qani olaraq artıq birbaşa həmin kəndə tərəf üst tutur. Və beləcə, qardaşlar, bilin ki, günahı tərk etmək kifayət deyildir. İnsan günahı tərk etməklə yanaşı, o günahın əhli ilə tərk etməlidir. Neçə-neçə qardaşlarımız olur ki, gəliblər bizimlə uzun müddət namaz qılıblar, siyin-siyinə oruç tutublar, elm dərslərində otururlar, zikir məclislərində otururlar. Ancaq buna baxmayaraq, öz köhnə dostların görəndə öz iradələri ilə bacara bilməyirlər. Onlarla da oturub dururlar. Və beləcə, biraz burada, biraz orada, biraz burada, biraz orada və nəticədə görsən ki, artıq qoşuldu yenə öz köhnə dostlarına.
Ve bu da çok tehlikeli bir şeydi. Neyse ki bu hadiste göründüğü gibi ki alim onu neyi tövbeye yönelttikten sonra onu hemen o günah ehlinden, hansı ki orada o günah ehli kimi tanınır, onu oradan çekindirir ve gönderir ki geçsin salih insanların yanına ve onlarla Allah'a ibadet etsin. Ve hadiste gelir ki, diyor ki o yolun yarısına tattığı zaman artık ezeli yetişir. Yolun yarısına tattığı zaman artık ezeli yetişir. Ve bilirsiniz ki kardeşler, var rahmet melekleri, var azab melekleri ve uzak Allah melekleri zülbezül vazifelerle vazifelendirmiştir. Ve onların bazılarının da vazifesi odur ki, rahmet olarak salih insanların ruhunu kabzetsinler ve bazıları ise kafirlerin ruhunu azabla kabzetsinler. Ve bu zaman artık iki tayfa gelir melekler. Rahmet melekleri ve azab melekleri ve artık mübahise edirlər. Bəzilər deyir ki, xeyr, bu insan günahkar insandır, zalim insandır və bunun ruhunda biz qəbz edəcəyik, yəni əzab mələkləri. Rəhmət mələkləri də deyir ki, xeyr, artıq o tövbə etmişdir və salih insanlara tərəf hicrət etməkdədir, onun ruhunu biz alacaqız. Bu zaman uca Allah insan simasında bir mələk göndərir ki, onların arasında hökum versin və o beləcə hökum verir. Deyir ki, ölsün bunun məsafəsin, bununla o günah işlətdiyi yerin məsafəsin və üst tutub gedəcəyi salih insanların kəndinin məsafəsin. Və beləcə də yaxın gəlir salih insanlara tələf olan məsafə və beləcə onun ruhun rəhmət mələkləri qəbz edir. Hədisin başqa rivayətlərində gəlir ki, uca Allah onun cəsədini bir qarış yaxınlaşdırır həmin o salih kəndə tərəf. Çünki hədisdə nə deyilir ki, yolun yarısına tasanda onun əzəli yetişir. Allah onu bir qarış yaxınlaşdırır salih insanlara tərəf və beləcə də ölçdükdə görürlər ki, artıq salihlərə tərəf yaxındır və beləcə də onun ruhu rəhmət mələkləri qəbz edir. Hədisi Buxari və Müslim rivayət etmişdir. Həmçinin qardaşlar növbəti bir hədisdə hansı ki, Umran ibn Hüseyin radiyallahu anhümə rəvayət edərək buyurur ki, bir dəfə bir qadın zina edir. Bir dəfə bir qadın zina edir. Və gəlir deyir ki, ey Allah-ı Rasulü, artıq mən həddə isabət etmişəm. Mənim üzərimə həddi tətbiq et. Rasul sallallahu aleyhi ve sellem soruşur ki, neynəm sən? Və deyir ki, zina etmişəm. Və Rasul sallallahu aleyhi ve sellem öz ümmətinə olan rəhmətindən və şəxsiyyətindən çağırır bunun diyərlərin, valilərin və deyir ki, gedin buna yaxşı baxın. Ta ki uşağı doğana qədər. Gedin buna yaxşı baxın, ta ki uşağı doğana qədər. Çünki artıq hamilə idi. Və gedir, uşağı olur və yenidən qayıdır. Baxın qarnında olan əzmkarlığa, tövbəyə və yenidən qayıdır. Deyir ki, ey Allahın Rasulu, həddi üzərimə tətbiq et, məni təmizlə. Ey Allahın Rasulu, məni təmizlə. Və Rasul sallallahu aleyhi və səlləm onu bağlatdırır və daş qalağı əmr edir və onu ölünceyə qədər daş qalaq edirlər və sonra qalxır onun cənazəsinə. Qalxır onun cənazəsinə. Bu zaman Amr ibn Xattab radiyallahu anhu buyurur ki, ey Allahın Rasulu, zinakar qadına mı cənazə qılırsa, artıq o zina etmişdir. Və Rasul sallallahu aleyhi və sələm buyurur ki, ey Amr, o elə bir tövbə etmişdir ki, elə bir tövbə ki, deyir ki, sən o qadın var da ne deyə bilərsə ki, o özü-özü gəlir təmizləməyə. Özü-özü gəlir təmizləməyə və deyir ki, o elə bir tövbə etmişdir ki, onun tövbəsi 70 Mədinə sakinlə indirsəydi, onlara bəs edərdi. 70 Mədinə əhlə indirsəydi, ona bəs edərdi. Başqa bir rivayətlərdə gəlir ki, başqa hədislərdə deyir ki, onun tövbəsi vergi yığanlara tərəf yönəldirsəydi, onlara kifayət edərdi. Yəni, baxın, o qadın necə də gözəl bir şəkildə öz Rəbbinə tövbə etmişdir və əzm göstərmişdir və bu da həmin qadının fəziləti göstərməkdədir. Bu hədisi də İmam Müslim rivayət etmişdir. Həmçinin qardaşlar, tövbə elə bir şeydir ki, Allaha tərəf dönmək elə bir şeydir ki, keçmişdə olan bütün günahları silir, keçmişdə olan bütün günahları bağışlanır və hətta o insan cənnətdə bu dünyada düşmən kəsildiyi insanla birlikdə olur. Necə ki, bu barədə Abu Hüreyrə radiyallahu anhu rəvayət etdiyi hədisdə Rasul sallallahu aleyhi və səlləm belə buyurur.
يضحك الله إلى رجلين يقتل أحدهما الآخر يدخلان الجنة. Dedi ki, uca Allah, Resul sallallahu aleyhi ve sellem buyurur ki, uca Allah iki kişiye gülür. İki kişiye gülür. Hansı ki onlardan biri diğerini öldürmüştür ve ikisi de cennete girdi. Ve sonra böyle buyurur. Dedi ki, yugatilu ve hâze yugatilu fî sebilillah fe yuktel thumme yetubullahu alel katil fe yuslim ve yüsteşhed hadisi Bukhari ve Müslim rivayet etmişti. Ve diyor ki, bu kez Allah yolunda vuruşup öldürülmüştür. Ve sonra Allah onu öldüreni de tövbeye müvaffak edir. Ve sonra Allah onu öldüreni de tövbeye müvaffak edir. Ve böylece o İslam'ı kabul edir. Tövbe edir ve her ikisi cennete dahil olurlar. Ve böylece bakın, uca Allah bunların emellerine sevinir ve gülür. Hemsinin kardeşler, görsen ki insan tövbe edir ve yine o günaha kaydır. Tövbe edir, yine o günaha kaydır. Ve bu devam edir. Ve artık şeytan da gelir, hem insanın avamlığından hem istifade ederek deyir ki, artık senin tövbe yoktur. Ve sahabeler bu barada Resul sallallahu aleyhi ve sellem'den soruşurlar ki, ya Resulallah, bizlerden bazen tövbe edir, sonra günaha kaydır. Tövbe sonra neynesin? Resul sallallahu aleyhi ve sellem buyurdu ki, yine de tövbe etti. Dedi ki, ey Allah'ın Resulü, ben sonra yine kaydısa günaha, yine tövbe etti. Dedi ki, ey Allah'ın Resulü, ben yine kaydısa necə, yine tövbe etti. La temellu, la yemellullahu hatta temellu. Dedi ki, Allah siz usanmadıkça sizin tövbelerinizi kabul etmekten usanan değildir. Siz tövbe etmekten usanmadıkça Allah da sizin tövbelerinizi kabul etmekten usanan değildir. Bəli kardeşler, görün bizim ne de Rabbimiz var ki, hatta günah üzerine israr ettikse bile yine bizi tövbeye müvaffak edir. Bizim tövbelerimizi kabul edir. Ama bu o demek değil ki insan arpayın olup günah üzere gitsin. Çünkü insan bilmir ki hatta ölecek. Ve hemsinin hatta ömrü uzansa bile insan o günahlarla onun kalbine karar etseler düşür. Onun kalbine karar etseler düşür. Karar nökteler düşür. Ve kardeşler, günahın insanın kalbinde izi var. Bakmayarak insan günaha tövbe etse bile o günahın izi yine de onun kalbinde kalır. Ve hemen insan mümkün değil ki evvelki vaziyetine kalsın. Evvelki kimi olsun. Hatta günahın neyinki insana, hatta mehlukata bile tersiri vardır. Yedir ki sahih bir hadiste Resul sallallahu aleyhi ve sellem buyurur ki, hemen bu karadaş sütten de ağ idi. Kulların ettiği günahın sebebiyle artık karalık bu vaziyete gelmiştir. Ve o ki kaldı ki insanın geldiğinde günahın izi kalmasına bu barada peygamberler onların üzerine Allah'ın salamı olsun. Dedi ki şefayet hepsinde bildiğiniz gibi o zaman ki kullar kıyamet günü hakkı hesap için Allah şefayeti aktaracaklar ki Allah hakkı hesaba başlasın. Gidecekler Adem Aleyhisselam'ın yanına. İsa Aleyhisselam'ın yanına ve böylece ta ki Muhammed sallallahu aleyhi ve sellem'in yanına ve hamsi diyecek ki nefsimiz ve hamsi diyecekler ki bugün Allah ile gazaplenmiştir ki ne hiç vakit böyle gazaplenmemiştir ne de bir daha böyle gazaplenmeyecek. Ve kardeşler bilirsiniz ki o peygamberler öz günahlarından dolayı Allah'a tövbe etmişler ve Allah da onların tövbesini kabul etmiştir. Adem Aleyhisselam'dan ondan sonraki peygamberlere kadar ancak buna bakmayarak onlar ettiği hatalardan dolayı neylediler? Şefayet etmeler, cüret etmediler ve sonunda onu gönderdiler. Bu şefayet mevamını gönderdiler. Hakikaten de bütün peygamberlerin sultanı olan Muhammed sallallahu aleyhi ve sellem edeler. Ve hemsinin kardeşler, tövbe ile bir şeydir ki dünyadan gelen sıkıntıları karşısına alan bir şeydir. Eğer bir gömüm, bir sayfa onlara taraf bir musibet, çetinlik, imtihanlar üz tuttuğu zaman o insan ne demelidir? Öz Rabbine taraf üz tutmalıdır. Ona taraf dönmelidir. Ve yalnız ve yalnız gelen belalar da, imtihanlar da yalnız bu sebeple kalkar. Nece ki Hasan el-Basri rahimahullahu teala ondan soruşulanda ki Hazzaz var eder ve bilirsiniz Hazzaz da zalim hükümdarlardan olup Emevilerin hilafeti devrinde valilerden olup
və bir neçə səhabənin boynun vurmağa əmr verir. Hələ başqa insanları demirik. Çox əzazil bir insan olur və bu barədə gəlib Həsən Əl-Bəsriyə şikayət edirlər. Şikayət edirlər Həccəcdən və ona qarşı qalxmaq istəyirlər. Artıq səbirləri tükənir, ancaq Həsən Əl-Bəsri isə onlara necə davam edir, necə cavab verir? Buyurur ki, həqiqətən də Həccac Allahın sizə olan uqubətidir. Uqubət də o deməkdir ki, qardaşlar, hər hansı bir günah, cinayət səbəbiylə gələn cəzadır. Dedik ki, bu sizin etdikləriniz günahlardan dolayı Allahın sizə olan cəzasıdır. Dedik ki, Allahın uqubəti isə, cəzası isə qılıcla geri qaytarılmaz. Allahın cəzası isə qılıcla geri qaytarılmaz. Nə ilə geri qaytarılar? Tövbə ilə. Allaha dua etməklə, ona tərəfdüz tutmaqla, onun qarşısında zəlilləşməklə, yalnızca yalnız bütün bəlalar, imtihanlar mənim gövüm. Allaha tərəfdüz tutub, ona tövbə etdikcə, yalnız onların üzərindən qalxar. Və Allahdan istəyirik ki, bizləri nasıl tövbəyə müvaffaq etsin. Allahdan istəyirik ki, bizim üzərimizə gələn çətinlikləri, sıxıntıları bu tövbəmiz səbəbiylə bizim üzərimizdən qaldırsın. Bizləri daimə əminamanlıq, sabitlik və rahatlıq niməti üzrə sabit qədəm etsin. Yə eyyuhəlləzinə, inna allaha və mələikətəhu yusalluna aləl-nəbi. Yə eyyuhəlləzinə, əmənu sallu aleyhi və sallimu təslimə. Allahümme salli alə Muhammedin və alə əli Muhammed. Kəmə salleytə alə İbrahimə və alə əli İbrahim. إنك حميد مجيد وبارك على محمد وعلى آل محمد وبارك على محمد وبارك على إبراهيم وبارك على إبراهيم وعلى آل إبراهيم وبارك على محمد وعلى آل محمد كما باركت على إبراهيم وعلى آل إبراهيم إنك حميد مجيد رضى اللهم خلفاء الراشدين أبي بكر عمر عثمان وعلي ومن تبعهم بإحسان إلى يوم الدين أقم الصلاة رحمك الله. İxlasla.com saytı tərəfindən təqdim olundu.